Əvvəllər müəllimlər belə hesab edirdilər ki, uşağa nə qədər xoş üz göstərsən, şagirdlərlə onların dilində danışsan, dərsə qeyri-ciddi yanaşacaqlar. Hətta biz şagird olarkən düşünürdük ki, müəllimlər yatmırlar, yemək yemirlər. Bu qədər rəsmi bir münasibət var idi müəllim-şagird arasında. Bəli. Siz necə? Ümumiyyətlə, şagirdlərlə səmimiyyət yarandıqdan sonra heç peşman olduğunuz hallar olubmu? Əslində, biraz iddialı olacaq. Mən o məsələni darmadağın eləmişəm əslində. Yəni, təkcə öz işlədiyim yerdə yox, bütün o sosial mediada, mediada, müəllim qruplarında çox ağır, kəskin tənqidlərə baxmayaraq davam eləmişəm. Yazmışam, danışmışam, demişəm, istər telekanaldan, istər mediadan, istər sosial mediadan və davamlı bunu səsləndirmişəm, bugünə səsləndirirəm. Əgər uğurlu müəllim olmaq istəyiriksə, iki təməl qayda var. Birincisi, sevgi, sayğı, səmimiyyət şagird-müəllim arasında. İkincisi, nizam-intizam. Bizim problemimiz ikinci ilə birincini taraz, yəni sanki velosipedin o pedalları kimi tarazlaya bilməməyimizin nəticəsi olur. Biz deyirik ki, şagird bizim başımıza çıxır, bizi saymır. Niyə şagird onu saymır? Çünki müəllim öz zarafatlarını tarazlaya bilmir. Müəllim elə bir zarafat edir ki, şagirdlər az qalana desin ki, müəllim duz hanı. Yəni yəni burada bu məsələlər var. Yəni ona görə müəllim bunu tarazlaya bilirsə, çünki tarazlaması üçün savadı lazımdır, pedaqoqun bilməsi lazımdır, şagirdin işləməsi lazımdır, təcrübə qazanmalıdır. Bu 1 ilə 2 il olacaq işlər deyil. Yəni bu 4 il universitet oxuyur. Nə qədər təcrübəyə gedir? 1-2 il təcrübə olmur yəni bu. Yavaş-yavaş 1 il, 3 il, 5 il yəni bunlar yığılır. 1 ilə bunu edən də ola bilər təbii ki. Amma yəni bu burada tarazlanma məsələsi var və təbii ki, məsəl üçün, elə zaman olur ki, biraz əsəb krizi keçirə bilirsən ki, ay, biraz bezdirsən, amma sonra həmin andırıcı fikrini dəyişmək çalışırsan ki, ay, yox, uşaqdır da, yəni bu. Bir də orada nə zaman problem yaşanırsan, uşaqlarına çox sənmirsən, valideyn ona müdaxilə etməyə çalışır. Mən ona, məsəl üçün, imkan vermirəm və onu minimallaşdırıram.